Şuşa. Bu füsunkar, bənzərsiz təbiətə malik qədim Azərbaycan şəhəri bugün həyatının ikinci baharını yaşayır. Şuşada tikintisi davam etdirilən yaşayış kompleksi 23 binadan ibarət olacaq. 8 binanın tikintisinə cari ilin iyul ayında, digər 15 binanın tikintisinə isə sentyabrda başlanılıb. Qeyd edək ki, 23 bina üzrə ümumi mənzil fondu 450 mənzildən ibarətdir. Binalar 3 və 5 mərtəbəli olacaq. Burada sakinlərin yaşayışı üçün yüksək səviyyədə şərait yaradılacaq. Ərazidə geniş abadlıq və yaşıllaşdırma işləri görüləcək.